bank kartınızı göndərin, yardım edin. Kartınızın şəklini atın, beh verin. Məhsullarımız ünvana pulsuz çatdırılır. Onlayn ödəniş edin. Onlayn iş var. Yaxşı qazanc əldə edə bilərsiniz. Bunlar onlayn yolla dələduzluq edənlərin son vaxtlar ən çox işlətdiyi ifadələrdir. Texnologiya və imkanlar inkişaf etdikcə, internet şəbəkəsi üzərindən dələduzluq edərək vətəndaşların pulunu mənimsəyənlərin də yeni-yeni aldatma üsulları formalaşır. Üstəlik, müxtəlif onlayn oyunlar və maliyyə piramidaları vasitəsilə insanları tora salanları, işə düzəltmə adı ilə qanunsuz şəkildə pul tələb edənləri də bu siyahıya əlavə etsək, vəziyyətin nə dərəcədə təhlükəli hal aldığını görərik. Elə bu səbəbdəndir ki, son günlər bank kartlarından pul çəkilməsi halları geniş yayılıb. Dələduzluğun bu növü əksər hallarda insanların məlumatsızlığı nəticəsində yaranır. Əsasən də müasir dövrün texnoloji yeniliklərindən uzaq olan yaşlı nəslin nümayəndələri çox asanlıqla bu tələyə düşürlər. Daxili İşlər Nazirliyi mütəmadi olaraq vətəndaşlara çağırışlar edərək, onları kiber dələduzların şirinlikləşdirici təkliflərinə aldanmamağa çağırır. Bugün Azərbaycan Respublikasının Mərkəzi Bankı da eyni məzmunlu məlumat yayıb. Mərkəzi Bank əhaliyə son dərəcə diqqətli olmağı tövsiyə edir və onlara onlayn xidmət təklif edən şəxslərin fəaliyyətinin qanuniliyinin və lisenziyası olan şəxslərin siyahısının dəqiqləşdirilməsi üçün Mərkəzi Bankın rəsmi internet səhifəsində yaradılan xüsusi bölmədən istifadə etməyi təklif edir. Paralel olaraq ölkəmizdə əksər banklar da vaxtaşırı olaraq vətəndaşların mobil telefonlarına SMS-lər göndərərək şəxsi bank məlumatlarını tanımadıqları şəxslərlə bölüşməməyi tövsiyə edir. Amma bütün bu xəbərdarlıqların fonunda bank kartları vasitəsilə kiber dələduzluq faktlarının sayı günbəgün artmaqdadır. Bəs bu halda nə etməli? Dələduzluğun qurbanı olanlar nədə səhv edirlər? Bu qədər məlumat olduğu halda insanlar niyə aldanırlar? Bugün sabahı saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.